neftimiz var, uranımız var, pambığımız var, dövlətimizin hər bir şeyi var. Vatkanın remont eləyirlər, Fransanın yolunu çəkirlər, hər bir şey eləyirlər. Ancaq ki, bizə qalanda biz heç nəyik, biz nə insanıq. Bizdə azaldıq meydanını yıxsın, güllələsin. Sumqayıt şəhərinin 9-cu kvartalda yerləşən 920 saylı bina uzun müddətdir ki, qəzalı vəziyyətdədir. Bina sakini 1-ci qrup Qarabağ əhli, məşhur daşaltı əməliyyatının iştirakçısı Malik Məcidov binanın və yaşadıqları evin yararsız vəziyyətə düşdüyünü bildirir. Onun sözlərinə görə bu barədə etdikləri müraciətə əsasən bina qəzalı vəziyyətdə olduğu üçün plana düşüb. Onlara bildiriblər ki, yaşayış yeri sökülüb yerində yenisi tikiləcək. Malik Məcidov 1-ci qrup Qarabağ əhli növbəyə dayanmışam ev növbəsinə. Bu ev dağılıb, bütün qonşular şikayət eləyib. Hamı, bütün qonşular şikayət eləyib. Bu bina plana düşüb. Gəlib çəkiblər binanın çertiojin zadın. Deyiblər, bu plana düşüb. Bu binanın plana düşməyi üçün pul ayırıblar. Dəfələrlə deyiblər ki, sizi ayrı binalara köçürdək, 300 manat pul verək. Gedin, kirayədə yaşayın. Sonra da sizin pulları verək. Aylıq pulları verək. Biz buradakı cəmaat da deyib ki, bu 10 mərtəbə bina tikilirsə, burada bir nəfər yıxılacaq, bir nəfər öləcək, sonra bina dayanacaq, bina qalıb belə, pis vəziyyətdə. Avarəni bina kimi qalıb. Malik Məcidovun sözlərinə görə, hətta ona tapşırıblar ki, digər sakinlərlə yaranmış vəziyyət barədə problemi daha da qabartmasın. Verilən vədlərə baxmayaraq, şikayətçi bildirir ki, hələ də bu günə dək əməli nəticə yoxdur. Bu azmış kimi qəzalı vəziyyətdə olan binanın kosmetik təmirinə başlanıb. Qarabağ qazisinin sözlərinə görə, belə olan halda yalnız binanın fasadı təmir olunur. Evlərin içi isə bərbad durumda olaraq qalacaq. Mən də ev növbəsindəyəm. Birinci qrup Qarabağ əhli kimi ev növbəsindəyəm. Mənə də dəfələrlə gəliblər deyiblərsə, deyiblər ki, şikayət eləmə. Sənin evin çatacaq, ev növbəsində olduğuna görə evin veriləcək, ayrı evdə veriləcək. Sən cəmaatı qarışdırma. Bu adamlar gəlmir. Burada mən günahkar deyirəm. Burada günahkar, burada yaşayan insanlardır. Mənim günahım yoxdur. Deməli, bina deyirsiniz ki, qəzalı vəziyyətdə. Qəzalı vəziyyətdə, bu çəkirsə, evimi də görə bilərsiniz. Yəni, yaşama mümkündür. Bu, çay içirsən, halda təhlükə halda yaşayıram. Çay içirəm, yuxarıda qonşunun uşağı, tərpən, o atlanır, düşür. Oradan çayım üstünə mənim evim şeyləri tökülür. Mən də şikayət eləməyə bilmirəm, ara eləyim.